Bərnaməyə həm bəsli insaniyyə tamaş edirsiniz. Əziz tamaşaçılar, bu bərnaməyə çox xoş gəlibsiniz. Mən İrəz Rızayı, Ayrıca Nəsatı Fərmanda sizə sələm əz edirik. Bu bərnamə Xurdadın 15-də 1399-da zəbd olubdur. Bugün bərnaməmizdə rastisti gətir ki, Amerikada ittifak düşübdür. O mühürtdə söhbət edəcəyik və İranın vakınışların və kullan Amerikanın ittifaklarının bərrəs edəcəyik. İki həftə bundan qabaq polis çox rahat, çox xunsərdanə dizim qoydu bir dənə kişinin boğazına, George Floyd'un boğazına və 7 dəqiqə, 8 dəqiqə saxladı və canını aldı və öldürdü. Edam elədi. Tənabildarı ilə edam elədi, dizi ilə edam elədi. Bu, əvvəlinci gətirir rasisti deyir və xob, İttifaqlar düşübdür, bu ittifaqlar qabaq və mən görmüşdür ki, ya polis azad olubdur, ya çox məhdud, bir dənə az zaman zindanla bu qəziyyəni fəysələ veriblər. Bu mövrudlərdə söhbət eləyəcəyik Nəsir İbrahim ilə bugün qonağımızla. Nəsir İbrahim, bərnaməyə həm bəsli insanından siz çox xoş gəlibsiniz. Çox məmnunum. Nəsir İbrahim, bu cür rasisti qətlər Amerikada polisin təriqi ilə ittifaq düşür. Aya ittifaqi bir məsələdir, ya bir dənə saxtari bir məsələdir? Əbədən ittifaqı dəyər, bərin ki, həmin keçən illərdə, fəqət keçən 10 ildə çox siyah pusti polis bir rəhmanı öldürüb xiyabanlarda və bəzən əlbəttə eləyə biliblər, film götürələ, bəzən də götürə bilməyiblər, onlar götürə bilmiş, heç kim bilməyib nəcə öldürübdir. Bəli, bəzən də biləxərə, xatirin kamının əlində bir telefon var və imkan pəzir olubdur, görək bu ağa nə qəsavət ilə polis siyah pusları öldürür. Bu ittifaqı da roşəndir, bir xatırın ki, görürük, hər il neçə dəfə belə ittifaq düşür. Amerikanın caməsi, Amerikanın tarixi, belə hələ tarixi bərdədari siyah puslardır. Amerika 19-cu qərində belə hələ hududən 2 qərindən qabaq rəsmən bərdədari idi. Milyonlar bərdə Afrikadan Amerika gətmişlər və keşçilərlərdə məsələn pambuq məxsusən məzrələrində bunlar işləyirdilər. Onlar bərdə işləyirdilər. Yəni sahibləri vardı. Amerikanın 8 dənə rəssamının özünün bərdəsi var idi. Özlərinin bərdələri var idi. Və biləxərə bilirik ki, Cəngi İstiqlalda bərdələri ləğv oldu. Bərdədarı ləğv oldu. Bəli, hangi zaman, yəni qərn müzəyin axırlarında ləğv oldu. Bəli, Amerikada 1960 dövrələrinə qədər hətta xiyabanlarda siyah pusları linç eləyirdilər. 1940 neçədə ki, Cəngizani doğumundan sonra idi, rəsmən elan eləyirdilər televiziyonu zaman bilmirəm nə qədər şeydi. Xəbərlərdə, ruznalarda da elan edir ki, məsələn, Doşənbə İran meydanda neçədə nə siyah pus linç olunacaqdır. Eynən o işlər ki, İranda məsələn, Səngsar olacaqdır elan eləyirlər. Dəqiqən o zaman kimi İranda bilaxirə böyük bir dənə John 5 yarandı. John 5-i Civil Rights Əslahı mədəni üçün mübarizə vəsi surətdə qabağa getdi və bilaxirə məcbur elədilər. Hətta otobuslar bizə uzun zaman gəlsən otobuslar ayrıydılar, mədrəsələr ayrıydılar, kafələr ayrıydılar, hər şey bimarsanlar ayrıydılar və o zaman da ki, məsələn, qanunlarda dəyişildi, hətta otobusda otobusların bir bəxşi siyah pus gələk oturaydı, bir bəxşində sefit pus. Əgər sefit pus varid olsaydı, otobusa gələk siyah pus yerindən duraydı və sefit pus oturaydı. Sizlərin deyəm, hangi zamandır bu 50 il hududan, bundan qabaq, 60 il bundan qabaq, dərmən İranın inqilabından, məsələn 10-15 il qabaq, istəyirəm o zamanı təsvir edəm dinəndələrə ki, nə zaman çox təzədir kamilə. Və inki o mübarizə vəsi sürətdə oldu və çox şeylərdə dəyişildi. Həmin ittifaqlar biləxərə az surətdə, xəfif surətdə, lan xəfif onunla müqayisə eləyəndə, belə cinayət də xəfif deyəndir, belə öldürdülər, dediyin kimi bağın edam eləmiş yalanda. Onların idaməsi vardı və sistemi qəzayı Amerikada qanunda yoxdur. Bəli, sistemi qəzayı, məsələn, dağıtsanlar, qazilər, məsələn, hər zaman bir əfsər öldürür bir siyah pusli, çox zaman bəsələ heyət-i münsifə sefit pusla və daxilə təbrik eləyirlər, öldürəni təbrik eləyirlər. Ya məsələn, xəfif bir mücazət elan edirlər o zamandan sonra çıxır.
kamilə roşəndir ki, bu saxtarıdır və saxtarı cənəkləşirəm. Hiç çekeceğim Mesut Rami. Mesut Rami, elan Amerika'da, hop, bir tane, neden Amerika'da çok dünyada etirazlar oldu? Ben məxsusən Amerika'da çok etirazlar gəvi qüstədə şədd olubdu və çok şəhərlər tutub bu etirazlar. Ay bu etirazlar fəqət George Floyd'un öldürmənin mordində, ölümünün mordindədir ya ayrı məsələlər var, ayrı şeylərin etirazları yaradıbdır. Qətən George Floyd'un bir rəhmanı qəsavətlə öldürülüb, öldürməyi və biləxərə mərdum gördülü o 7 dəqiqəlik videoda qətən əsli illəti çox roşəndir. Vəli görürük ki, o mərdum ki, çıxıbla xiyavana, siyah və sefid fərq eləməz, cür və cür nəcadlar çıxıbla xiyavana, həmlə eləyirlə supermarketlərə, həmlə eləyirlə polisin maşınlarına ot vırırla, polisinlə dərcir olurla, nifrətləri və kamilən görünür. Etirazlarda kamilən videolarda görünür ki, nifrətləri bu mərdumun bu sistemdən ki, bu vəziyyətə salıb ki, o camiədə birin bu vəziyyətlə öldürə bilirlər hələ nifrətləri çox vəsi tələmbar olub bu ağa. Yəni bundan Amerika camiəsində 40-50 milyon rəsmən bilmələri yoxdur. COVID-19, korona zamanında xəbər amarlar kamilən nişan verir ki, COVID-in, koronanın belə bu mərəzə müptələ olanlar, bu mərəzindən ölənlər çoxları məhrum təbəqəsindən Amerikanın və onların içində çoxları siyahlısıdırlar. Çoxlar amardırlar, dəqiq amarlardırlar. Xox, bu cami, ələn milyonlar insan Amerikada bikar olublar, bikarların içində amarlar dəqiqən nişan verirlər ki, siyahlısılardırlar, bekarların çoxu. Xox, tamamilən roşəndir ki, bu həmlələr gələn olunur, məsələn, supermarketlərə zada hamısı, kamilən nişan verir ki, bu mərdum ehsas edirlər ki, bu camədə tamamən leh olurlar və olan nifrətlərin o sistemdən kamilən nişan verirlər. Vəsir istəyirəm deyən bu məsələ fəqət qətən illət əsası budur, vəli fəqət o dər. Fəqət dər. Bəhdəqən. Məsir Bəhəmi, söhbətlərdə işarə edir supermarketlərə, həm nelirlər, polis maşınından ot vururlar, hətta idarəyə polisi ot vurublar və qarət edirlər, bir sürü məsələn Nike-yə həm nelirlər, Adidas-a həm nelirlər, baha-baha paltarları aparırlar, baha-baha başmaqlar aparırlar, vəsailə aparırlar, BMW-ni ot vurublar. Bunlar bir də deyirlər ki, bunlar etirazların zərərinədir, bu işlər düz deyir, nəzər zəminədir. Bəli, məlumdur ki, məsələn, Fox News gibi dənə sağ bir təzə televiziyondur. Bunu çox ərzəsi edir. Məsələn, əgər bu şədə bir dənə mağazanı süpergani qarət edir. Onu roşan münəzzəm görsədir ta camiyə deyə ki, bunlar anarşist ilə bunlar qarət edir. Bunlar əslən, camiənin malikiyyətinə, insanların şeyinə örmət qayıl edirlər. Polis ilə təqvət edirlər. Bəli, sual mənim nəzərimə alan bu deyər ki, aya qarət ediblər, bunu gələk məhkum eləyəsən ya eləməyəsən. Sual budur, sual budur ki, niyə bu cəmiyyət, bu mümkün cəmiyyət ələn gedir supermarketə həmlə eləyir. Mən qabaqçı söhbətimdə dedim, cami mühüm bəxşi, məhrumdur orada və bu məhrumiyyətin müqabilində ələn fürsət tapıb istəyir deyək ki, bunlar mənimdir. Nike-yə işarə elədim, məsələn, cürbəcür supermarket, lux supermarketə işarə elədim, cami eləm eləyir, bunlar mənimdir. Ələn Amerikada cəlib, mən bir dokumentəri gördüm, bir müstənəd gördüm. Bu müstənəddə görsədir ki, cami Amerikanın bir dənə sirvətmən bəxşi və xatirin ki, korona tutmaya ələn gediblə öz zəzirələrində və vilalarında vəsi surətdə gedib orada zindiyanı verirlər. Arayışgərlərin, döhtürlərin, masaj terapistlərin bunları da bu həm aparıblə ora. Hətta personu, onlar ki, gəraldı onlara vərziş öyrədələr, məsələn, xüsusi tren tərbiyyət verələr, hamısını aparıb, Qudəqistanlara, Məhd Qudəq aparıb ora. Bu cür zindəqanı verirlər. Bu cami bunun müqabilində ələn dayanıbdır. Bunun müqabilində George Floyd'un bir rəhmanə qəsavətlə öldürmənin bağanəsinin üstündə çıxıb buna etiraz edir. Supermarketin də qarət eləməyə dəyiqən bundan nəşət durmunu gərəmət eləyər. Dəlli nəmənədir. Məsələ Rami, axırıncı sualım fikirləyəm vaxtımız tərəfə 5 dəqiqə qalır. İzafə vaxtı olsa hətmən sual da çoxdur. Vəli, lütfən bunu təvcud verin ki, Xaməni söhbət edibdir və deyib ki, mərdumu öldürürlər
üstahlıq da eləmirlər, bağışlayın demirlər və dilləri də uzundur. Xamenin bu söhbəti sizin nə cürdür? Mən fikirəm, hər kim Xamenin bu söhbətini eşidir, fəqət bunun səhətgəli nə cürdür? Bağın. Xameni bu cür nəzərə gəlir ki, edib aynanın qabağında durubdur və özü ilə danışır. Öldürürlər, üzxalı eləmirlər və dilləri də uzundur. Axərin cinayəti Xamenei'nin, axərin cinayəti, yəni büyüm. Büyüm ki, əlan danışırıq, bir dənə otomobilə həml olubdur. Gəşdi Nizami, Sipahın ya bilə xərər hükumətli İslaminin, Əfqanistanlılar, 14 nəfər, bir dənə Pakistan dəbəsi, onu dedi, həml olubdur və ot tutubdur. Neçə nəfər fəci vəzindən ölüblər və əlbəttə bilirik ki, inkar eləyəcəklər. Bundan qabaq, keçən həftə, təzdən Sipahın gəşdiləri, bir dənə Əfqanistanı, beslan mühacirləri tutdular və o vəzindən ki, hamı gördü, Həriruda atdılar və öldürdülər 17 nəfər, təqribən hududən çox, 17 nəfər öldü, çox idi teydatları. Ondan qabaq həvapəmiyə muşəklə vurdular və 176 insanı havada edam elədilər, qətlam elədilər və neçə gün bunu inkar elədilər. Və vəxti bəlli oldu ki, dünya bilir, hükumət İslaminin əli var bunun dalında. Nəhayətən qəbul elədilər və əlbəttə dedilər ki, bu Besla agahanə dəyərdir və bilmirdik. Yəni, bir dənə iştibahdır. Və gördük, nə birini ixraz elədilər, nə biri zindanı oldu. Bir şey olmadı mütləqə. Hətta o Black Box Besla ki, gələ onun içində bəlli ola bilər ki, vaqən nə ittifak düşdü. Onda hələ də ki, hələ də verməyibdilər. Və əlbəttə bu cinayətlər vəxti keçirik, biraz uzaqlaşırıq. 1500 nəfəri öldürdülər Aban Şuruşunda, Aban Xizişində və əlbəttə hələ də ki, hələ də elam eləməyiblər neçə nəfər öldürüblər. Əlbəttə dün əsragün dedilər, 2-300 nəfər ölübdir, bunların çoxu şəhiddirlər, bir iddəsi şəhiddir, bir iddəsi məsələn orada abirdirlər, bir iddəsi əlbəttə gəlmişdilər, məsələ caminin əmniyyətini vurdular bir-birinə. Bu cür bunu tozu elədilər və əlbəttə hər zaman hər nəqəd qabağa gedirik, hükumət İslaminin cinayətinin ucu başı yoxdur. Bu hükumət həmin hükumətdir ki, bilirik, o zaman ki, istəyirdi özün təsbit eləyə, özünün besilə payələrin möhkəm eləyə, bilirik ki, zindanlarda nə qədər qətlam eləyibdir və calibdir. Həmin qətlam eləyənlərin biri Əlan rəisi qüvvəyə qəzayiyyədir ki, Calibdir, rəisi bu qəzaya da əlan danışıbdır, danışır. Çoxdan oturubdur, danışır münəzzəm və danışmalarında dəqiqən həmin söhbətləri ki, Xamenei deyir, onların rabitəsində, Amerikanın rabitəsində deyir. İstəyən bu hükumət həmin hükumətdir ki, kargəri etiraz edən kargəri şallaha məhkum edir və şallah vurur. Bu hükumət həmin hükumətdir ki, mələ amıda, xiyavanda, caminin içində mərdumun gözlərinin müqabilində arvadları səngisar eləyibdir, ya insanları edam eləyibdir. Belə bir hükumət gülməlidir ki, gələ Amerikaya vesla etiraz eləyə. George Floyd'un ölümün rabitəsində özünün hərəkətlərini tozu eləyə. Özləri bilirlər, kamilən bunlara roşəndir ki, camiyə vəxti bu sözləri eşdir, bunlara gülürlər vaqən. Sün hükumət İslamidir. Hükumət İslami tamam dünyada, ələn fəqət İranda yaşayan insanlar bunu demirlər, məntəqədə yaşayan insanlar və dünyanın caməsində olar ki, məsələn, Həvapeymada o cür qətlamı gördülər. Hamı əlan bilir ki, hükumət İslami nə cür bir hükumətdir, diktatordur, cinayətkardır, zindanlarında nə ittifaqlar düşür. Hamı bilir, bu hükumət həmin hükumətdir ki, zindanlarında xaricərləri əlan uzun 20 il, 30 il, 15 il xaricərləri məhkum edib zindana və o xaricərləri ki, əlbəttə qabaq tutubdur, televizyona şikəncə eləyib, televizyona gətiribdir və sonra bəlli olub ki, o xaricərlər, həmin xaricərlərdir ki, etiraz eləyirlər kimə, o iki dənə cəvana ki, ağazadələrə ki, məsələn, keçsənət, bağışlayın, Həftəpəni, Veslan, Neşəkən Həftəpəni alıbdan, mən canı alıbdan, hükumətli cəvələrdir. Bəli, mütəssifənə vaxtımız qutarıbdır Məsim Rami və bir az da Freyrin fənni işqalı oldu, sizə söz gəlmirdi. Və hər hal vaxtımız ələn qutarır. Ümidvarım ki, ayında bu mövqdə söhbət edəyə çox mühüm məsələdir Xamenin, bərxurdu, Amerikanın bir dənə ölümünün babında.
Təşəkkür edirəm sizdən. Əziz tamaşaçılar, bərnaməyə həm bəst insanı tamaşa edirdiniz, vaxtının axırlarına yetişdik. Gələn bərnamə qədər şadlıq azdır.